Apryelin 17-sində saat 20 radələrində Ağdam rayon ərazisindəki Ergü düzü deyilən yerdə qoyun otaran Arif Quliyev minaya düşüb və nəticədə onun sol ayağı amputasiya edilib. Arif Quliyev Ağcaqəbədi rayon xəstəxanasına yerləşdirilib, hazırda həkimlərin nəzarəti altındadır. Özüm Xocalı quşqunuyam. Ağcaqəbədi rayonunun Yuxarı Qiyamad kəndində məskunlaşmışam. Torpağım olmadığına görə Ağdam ərazisində heyvan otardığım yerdə minə çümüşəm piyada əleyhinə. Yəni malqariya heç nə olmayıb, bir dənə öz sol ayağımı itirmişəm. İndi şükür özümdə yaxşıyam. Dünən saat 17 radələrində, eee Ağdam Quliyev Ərif Sabiroğlu, Qramadında yaşayan 1983-cü il təvəllüdlü, eee Ağdam ərazisində malqara otaran zaman ə, minaya düşmüşdür. Nəticədə xəstənin sol Baldırın aşağı üçdə birləyindən travmatik amputasiya olunmuşdur. Xəstə ağır vəziyyətdə rayon mərkəzi xəstəxanasına gətirilmiş, lazım olan bütün reumatoloji tədbirlər göstərilmişdir. Sonra xəstə əməliyyata götürülmüş, sol baldırın yuxarı üçdə birləyindən protokola uyğun olaraq amputasiya edilmişdir. Qidil işlənmiş, hazırda bütün lazımi yardımlar göstərilir. Vəziyyəti yaxşıdır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi, polis palkovniki Ehsan Zahidov məsələ ilə bağlı bildirib ki, vətəndaşlar bütün bu halları nəzərə alaraq icazəsiz nəzarət postlarından kənar yollarla işxaldan azad edilən, lakin minalardan tam təmizlənməmiş ərazilərə getməməlidilər. Belə olan halda bu cür fəcəvi nəticələrlə qarşılaşa bilərlər.